Salam əziz müəllimlər, əziz şagirdlər, əziz fizika həvəskarları. Hər birinizə salamlayıram. E, bu gün dərimiz sizlərlə fizika fən olimpiadası məktəb turunun 8-ci, 9-cu sinif suallarının izahlı həllərlə tanış olacağıq. Elə isə gəlin vaxt itirmədən biz sualımıza başlayaq. 1-ci sualın şərtində bizə nə deyir? deyir ki, avtomobil iki məntəqa arasındakı məsafəni qət edərkən bütün yola sərf olunan zamanın beşte biri müddətində bərabər təcillə sürətini artırmış, bir müddət düz xəttli bərabər sürətlə hərəkət etdikdən sonra ədədi qiymətlə sürətləndiyi təcilə bərabər təcillə tormozlanaraq dayanmışdır. Bütün yolda avtomobilin orta sürəti 16 m/s olmuşdursa, avtomobilin maksimal sürəti nəyə bərabərdir? Deməli, gəlin bu avtomobilin hərəkət müddətincə sürətinin nədir? zamandan asılı qrafikini quraq. Deməli, bu bizim oldu zaman oxumuz. Deməli, avtomobil e, burada bir şeyə də vurğulayım ki, sizə, başlanğıcda sükunət vəziyyətdən hərəkətə başlayıb, düzdür, şərtdə, başlanğıcda avtomobilin sükunət vəziyyətindən hərəkətə başladığını vurğulamağı e, unudub, amma avtomobil burada e, başlanğıc sürəti 0 olan halda hərəkətə başlayır. Deməli, avtomobil əvvəlcə sükunət vəziyyətlə bərabər təcilə sürətini artırır, nə qədər müddət? Ümumi yola sərf olunan zamanın 1/5-i müddətində. Ümumi yola sərf olunan zamana biz T desək, onda avtomobil sürətini 1/5 T müddətində artırıb və müəyyən anda, yəni 1/5 T-dən sonra avtomobilin sürəti maksimal qiymətini almışdır. Bu andan etibarən avtomobil bir bərabər sürətlə hərəkət edir və sonradan deyir ki, eyni təcillə ədədi qiymətcə deyir sürətləndiyi təcilə bərabər olan təcillə bu da formuzlanır. İndi burada bir şey var ki, sürətini 0-dan V maksimala a təcililə qaldırmağa, məsələn, 1/5 t qədər zaman sərf olunubsa, indi sürəti eyni maksimal sürətdən 0-a eyni təcililə endirmək üçün də 1/5 t qədər müddət lazımdır. Yəni ona görə də bu avtomobilin tormozlanmasına da, eyni təcililə tormozlanmasına da 1/5 t qədər müddət lazımdır. Bağ belə düşünün. Ümumi hərəkət müddətimiz nəyə bərabərdir? T-yə bərabərdir. Yəni T müddət sonra bu dayanır. O T müddətinin 1/5 T-si getdi. Geriyə nə qədəri qaldı? Geriyə qaldı buradan bura 4/5 T-si. İndi bu 4/5 T-nin yenidən 1/5-ini, bax bura hissə nədir? 1/5 T olmalıdır da. Yenidən 1/5-ini e, tormozlanmağa sərf eləyib. Aha, onda bax bu zaman anı, yəni bərabər sürətlə hərəkətin bitdiyi zaman anı olmalıdır. 4/5 T-yə bərabər olmalıdır. Çünki tormozlanma da 1/5 T müddət davam etməlidir də 1/5 T davam etməsi üçün T ilə N arasındakı zaman fasiləsi fərqi 1/5 T-ni verər, təbii ki 5/4 T arası. Deməli onda tormozlanma 5/4 T anında baş verir. Yəni göründüyü kimi sürətlənməyə də 1/5 T-yə qədər zaman sərf elədi, tormozlanmaya da 5/4 T ilə 1 T-nin arasında, yəni 1/5 T zaman sərf elədi. İndi avtomobilin deyir orta sürəti 16 metr böl saniyədir. Biz bilirik ki, orta sürət nəyə bərabərdir? Gedilən ümumi yolun bu yolun gedilməyinə sərf olunan zamana nisbəti. Deməli, onda yazıram, orta sürət bərabərdir gedilən ümumi yolumuz S ümumi bölünsün bu ümmi yolun gedilməyinə sərf olunan ümumi zaman. S ümumi buradan bilirik ki, baxın, bu trapesiyanın nə idi? Sahəsidir. Deməli, qrafdan mən onda ümumi yolu trapesiyanın sahəsi kimi hesablasam, trapesiyanın sahəsi tapılır. Aşağı böyük oturacağıdır. Böyük oturacağı qiyməti T-dir. Üstə gələsin. Yuxarı balaca oturacağıdır. Balaca oturacağı 1/5 T ilə 4/5 T-nin arasıdır. 1/5 T ilə 4/5 T-nin arası bax bax bu məsafə 1/5 ilə 4/5-in arası 3/5 T. Yəni 0.6 T-dir. Üzərinə gəlirəm 0.6 T-ni bölürəm 2-yə vururam hündürlük nəyə bərabərdir? Trapesiyada V maksimuma bərabərdir. Deməli bizim trapesiyanın hündürlüyü bizim axtardığımız V maksimal sürətə bərabərdir. Getdi. Deməli S ümmini yerinə onda mən nə yazacam? Bunu hətta biraz sadələşdirsək T ilə 0.6T-ni toplasan 1.6T, 2-yə bölsəm 0.8dir. Olur onda 0.8T vurulsun V maks. Onda ümmi yer yolun yerinə yazıram. 0.6T vurulsun V maks. Düməhərəkət müddətində T-dir. Bu da bərabər orta sürətə 16-ya. Deməli T-lər buradan gedir, onda buradan maksimal sürəti tapanda nə edirik? 16-nı 0.8-ə bölürük. Bu da eləyir 20 metr bölünsün saniyə. Yəni hərəkət müddətincə avtomobilin maksimal sürəti o 20 metr bölünsün saniyə olub. Yəni 20 metr bölünsün saniyə sürətinlə bərabər sürətlə hərəkət elədiyi hissədə maksimal sürət olub. 2-ci sualda nə deyir? dir. İki eyni m kütləli mərkəzlər arasındakı məsafə, iki eyni m kütləli mərkəzlər arasındakı məsafə müəyyən bir qiymətində qravitasiya qarşılığı təsirinin ədədi qiyməti F-ə bərabərdir. Deməli, kütlələr m olanda qravitasiya qarşılığı təsiri F-dir. Yəni F = G m * m / r er kvadratı. Başqa sözlə G * m kvadratı / r -er kvadratı. İndi mənə deyək kütlələr və 2m və 3m olarsa qravitasiya qarşılığı təsiri nəyə bərabərdir? İkinci aldaşı qravitasiya qarşılığı təsiri G vurulsun 2m vurulsun 3m aradakı yenə mərkəzlər arası ki məsafə eynidir şərtə görə. Şərtdə deyir eyni məsafə olduqda. Bu isə olacaq 6GM kvadratı bölünsün R kvadratı. Birinci şərtimizdən bilirik ki GM kvadratı bölər kvadratı nəyə bərabər idi? F-ə bərabər idi. Yəni biz burdan baxın bu GM kvadratı bölər kvadratını ayırıb buna bir F desək onda ikinci halda cazibə qüvvəmiz 6F-ə bərabər olacaq. D variantı. 3-cü məsələdə bizə nə deyir? Deyir ki, eyni müstəvidə yerləşən və aralarındakı bucaqlar bir-birinə bərabər olan 3 qüvvə cisma A təcil verir. Qüvələrdən ədədi qiymətci ən kiçiyi təsir göstərməsəydi, cismin təcilinin istiqaməti dəyişmədən ədədi qiyməti 2 dəfə artardı. Cismə başlanğıcda təsir edən qüvələrin nisbəti nəyə bərabərdir? Deməli, müstəvidə 3 qüvvənin arasındakı bucaq bir-birinə bərabərdirsə, Biz bilirik ki, qüvvələr bir müstəvi üzərində ixtiyari istiqamətdə yönəlir. Ümumi müstəvidə nədir? Qüvvələr arasındakı bucaqların cəmi 360 dərəcədir. Onda bu 360 dərəcə ümmi bucaqdır. Mənə deyir ki, qüvvələr arasındakı bucaq bir-birinə bərabərdir. Onda deməli qüvvələrin hər birinin arasındakı bucaq 360 dərəcənin 1/3-i olacaq. 360 dərəcəni 3-ə bölürəm, elə 120 dərəcə. Yəni üç güvvənin üçünün də arasındakı bucaq, yəni bir-birinə mələ gətirdiyi bucaqlar 120 dərəcədir. Onda gəlin baxaq, biz güvvələri şəkil üzərində göstərək. Bu bizim F1 güvvəmizdir. Ta ki bu bizim bir F2 güvvəmizdir. Sağa doğru olan məsələn bizim bir F3 güvvəmizdir. Bax belə göstərdik. Siz də baxın burada dayanır. İndi cümlənin ən önəmli hissəsi. Mənə və aralarındakı bucaqda 120 dərəcədir. Bunda qeyd eləyir. Hamısı 120 dərəcədir. Çünki şərtdə deyir ki, aralarındakı bucaqlar bir-birinə bərabərdir. İndi mənə deyir ki, qüvələrdən ədədi qiymətcə, baxın, ən kiçiyi təsir göstərməsəydi, təcilin istiqaməti dəyişmədən ədədi qiyməti 2 dəfə artardı. Deməli, üç qüvvələrdən ən kiçiyini götürəndə deyir təcili istiqaməti dəyişmir. Təcil əvəzləyici qüvvə istiqamətində yönəlmərmi? Deməli, qüvələrdən ən kiçiyini, yəni birini götürəndə əvəzləyici qüvvənin istiqaməti dəyişməməlidir. İndi fikir verin. Əgər bu üç qüvvənin üçü də müxtəlifdirsə, bunlardan hər hansı birinin götürülməsi avtomatik əvəzləyici qüvvənin istiqamətini dəyişəcək. Çünki qüvvələrin üçü də müxtəlifdir. Amma bu əvəzləyici qüvvənin ə istiqamətinin dəyişməsi o şərt daxilində ola bilər ki, bu qüvvələrdən hər hansı ikisi nə olsun, bir-birinə bərabər olsun. Məsələn, gəlin biz F1-nə F2-ni bir-birinə bərabər götürək. Baxın, yadınızda bir şey salım, ümiyyətlə əvəzləyici qüvvədə kosinuslar terminindən çıxan bir nəticə var ki, iki eyni qüvvənin arasındakı bucaq əgər 120 dərəcəyə bərabərdirsə, bu qüvvələrin əvəzdəyici də elə nəyə bərabər olur? elə həmin qüvvələrin özünə bərabər olur. Yəni F-ə bərabər olur. Amma istiqaməti isə bu qüvvələrin arasındakı bucağa tən bölən olur. Yəni qüvvələr arasındakı bucaq 120 dərəcədirsə, onu 60-60 bölür. İndi burada da fikir verisəsə F1 = F-nə, F2 = F-in arasındakı bucaq 120 dərəcədirsə, onda bu ikisinin əvəz dəyicisi sola doğru elə F olacaqdır. Aha, indi bu şərt daxilində fikir verin, həqiqətən də əvəzləyici qüvvə istiqamətini dəyişmir. Yəni belə düşünün. Əvəzləyici qüvvə, məsələn, tutaq ki, əvvəlcə indi bu F-nə, F3, bu F artıq F1-lə F2-nin F2 əvəzleyicisidir, belə düşünün. Elə bir şey ki, F2-nə F1 getdi, bir dənə bunların əvəzleyicisi olan F var. İndi fikir verin, tutaq ki, əvvəlcə F F3-dən daha böyükdür. F F3-dən daha böyük olduğu üçün təcil F istiqamətindədir, yəni sola tərəfdir. İndi mən ən kiçik qüvvə olan F-ci götürəndə Onda bir dənə sola doğru F qalır və təcil yenə F istiqamətində olur. Yəni göründüyü kimi bu o şərt daxilində ola bilər ki, burada F qüvvəsi düzdürmü? F3-dən nə olsun? F3-dən böyük olsun. Yəni F F3-dən böyük olduğu müddətçə təcil həqiqətən də istiqamətini dəyişməyəcək. Yox, F3 daha böyük olsaydı, onda başlanğıcda bizim təcilimiz F3 istiqamətində sağa doğru olardı. Mən F3-ü götürəndən sonra təcil olardı sola doğru və istiqamətinin əksinə dəyişmiş olardı. İstiqamətin həmişə F qüvvəsi istiqamətində olması üçün F qüvvəsi F3-dən daha böyük olmalı idi. İndi bizə nə deyir? Deyir ki, ə, həmin o kiçik qüvvəni götürəndə təcilin ədədi qiyməti 2 dəfə artıb. Təcil nəyə bərabərdir bilirik ki, Newtonun ikinci qanununa görə təcil bərabərdir əvəzləyici qüvvə bölünsün m. Təcilin 2 dəfə artmağı əvəzləyici qüvvənin 2 dəfə artmağı deməkdir. Gəlin belə düşünək. Əvvəlcə cisma Sola doğru ev, sağa doğru F3 təsir edir. Onda birinci halda əvəzləyici qüvvəmiz nəyə bərabərdir? Təbii ki, F daha böyük olduğundan F - F3-ə bərabərdir. Mənə isə deyir ki, ikinci halda bu F3-ü götürdüm, yalnız qaldı F. Onda ikinci halda əvəzləyici qüvvə isə F-ə bərabərdir. İndi mənə deyir ki, təcil 2 dəfə artıb. Deməli, əvəzləyici qüvvə də 2 dəfə artıb. Yəni ikinci haldakı əvəzləyici qüvvəmiz olan bu F Düzdürmü? 1-ci haldakı əvəzləyici qüvvənin, yəni F - F3 üçün 2 misli olmalıdır. 2 vurulsun F - F3. Burdan da deməli alınır nə? F = 2F - 2F3. Burdan da F = 2F3. Aha, F nə idi burada? Yenə deyirəm, F1-n F2 qüvvələridir. Deməli biz F-i 2F3 tapdıq. Başqa sözlə, yəni F1 F-ə bərabərdir Yəni bu da 2F3-dür. F2 də F-ə bərabərdir. Bu da 2F3-dür. İndi mənə deyir nisbətləri tapaq. Yəni F1, F2, F3 arasında nədir? Qüvvələr nisbətini tapmalısınız. Gəlin belə eləyək, F3-dan başlayaq nisbəti tapmaq üçün. F3-ü məsələn mən vahid qəbul eləsəm, nisbət olaraq 1 qəbul eləsəm, onda F1 onun 2 mislidir də. F1 nə olacaq? F1 2 olacaq. F2 də nə olacaq? F2 də 12-nin mislidir. F2 də 2 olacaqdır. Yəni göründüyü kimi onda F1, F2, F3 nisbəti nəyə bərabər olur? 2 böl 2 böl 1. Yəni cavabımız oldu burada E variantı. Kəsək indi 4-cü məsələyə. 4-cü məsələdə deyir ki, həcmi 240 litr olan qabda temperatur 40 C olan suyu aldı etmək üçün temperaturu 70 dərəcə C olan isti və temperaturu 20 C olan soyuq sudan hansı həcmlərdə götürmək lazımdır? Deməli, bir-birinə qarışdırılan mayelərin son qərarlaşmış temperaturu üçün belə bir düsturumuz var idi. Düsturumuz bu şəkildədir. V1 T1 hər ikisi su olduğu üçün xüsusi sıxlıqları nəzərə almıram. + V2 T2 bölünsün V1 + V2. Deməli gəlin getdik. Teta burada son temperaturdur. Son temperatur 40 dərəcə Selsidir. V1 * T1. T1 70 Selsidir, T2 20. Deməli yuxarıda olur 70 V1 + 20 V2 bölünsün həcmlərin cəmi V1 + V2. Deməli bu sıfırlar hər tərəfdən ixtisarı gedir. Deməli onda sürətdə nə qalır? 7 V1 + 2 V2 bölünsün həcmlərin cəmi. İndi burada töklən mayelərin həcmləri cəmi qabın həcmi qədər ola bilər, ancaq maksimum. Çünki artıq olsa qab daşar. Onda həcmlər cəminin olmalıdır V1 + V2 240-a bərabər olmalıdır. Onda buradan biz alırıq ki, 7V1 + 2V2 4-ü 240-a vururam. Deməli 0, 4 dəfə 4 də 16 bir, yəni 960. Deməli 7V1 + 2V2-nin 960-ı tapdıq. Digər tərəfdən də biz bilirik ki, yenə Həcmlər cəmi nəyə bərabərdir? V1 + V2 240 litrə bərabərdir. Həcmlər cəmi 240 litrdirsə, məsələn gəlin burdan V1-i tapaq. Burdan V1-i tapsaq 240 - V2 eləyir. Ya da V2-ni tapa bilərdik, fərq eləmir. Gətirib yerinə qoyuram. 7 * (240 - V2) = 2V2 = 960. -a. Ardını bu tərəfdən yazsaq, sağ tərəfdən. Deməli nə olacaq? 7-ni vururam 240-a eləyir 0 1 yadda e, 0 ümumiyyətlə 7 dəfə 4-üm 28 2 yadda 214 2 yadda 16 1680 - 7v2 + 2v2 - 5v2 = 960-a burdan da v2-ni tapanda nə olur 1680-dan 960-ı çıxıram öncə 0 8-dən 6 2 16-dan 9 720 720-ni də bölürəm 5-ə. 1. Deməli, sonra qaldı orada. E, 22-ni də 5-ə böləndə 4, qalır 20, 144. Deməli, e, ikinci dən, ikinci dən. Burda e, nə götürmək lazımdır? Biz ikinci nəyə götürmüşük? İkinci temperaturu 20 olanı. Yəni e, soyuq suyu götürmüşükdə, deməli, soyuq sudan 144 litr lazımdır. Bəs isti sudan nə qədər lazımdır? Həcmlər cəmi bilirik ki, nəyə bərabər olmalıdır? 240-a bərabər olmalıdır da. Onda isti sudan lazım olan suyun miqdarını tapmaq üçün 240-dan 144-ü çıxıram. Bu da elə yerinə 96 litr. Bu da isti sudur. Qutardı getdi. Cavabımız oldu burada. B variantı. 5-ci suala baxıram. İdeal hamar səthün üzərindəki bir-birinə çəkisi nəzərə alınmayacaq qədər kiçik uzanmayan iplə bağlanmış kütlələri m1 bu 2 kq və m2 3 kq olan cisimlərə əks istiqamətlərdə yönəlmiş f1 = 20 N və f2 = 30 N qüvələri təsir edir cisimləri birləşdirən ipin gəlmə gücəsini tapaq. Əvvalə 30 N qüvvə, yəni sağa çəkən qüvvə daha böyük olduğu üçün sistem A təcilə sağa hərəkət eləyəcək. Sistemin təcilinə tapmaq üçün sistemə təsir edən əvəzləyici qüvvəni bölürəm mən sistemin kütləsinə. Sistəmə sağa doğru 30, sola doğru 20 N əvəzləyici qüvvə təsir eləyir. Sistemin kütləsi isə cisimlərin kütlələri cəmi k+3. Yəni 10 bölünsün 5-dən bu tələyir 2 m/s2. Yəni göründüyü kimi bizim sistem A tərzinə sağa doğru gedir. Mənə deyir ipdəki gərilmə qüvvəsi. İndi bu ipdəki gərilmə qüvvəsi, yəni bu ip həm M1-ə təsir edir, həm də M2-yə təsir edir. Yəni ipdə hər bir şey iki istiqamətdə gərilmə meydana çıxır. İndi məsələn gəlin M1-ə təsir edən gərilmə qüvvəsini göstərək. Elə bir ki bu ip M1-i sağa doğru çəkir, ona görə M1-ə təsir edən gərilmə sağa doğrudur. İndi məsələn mən bu 2 kqmlıq cismin hərəkət tənliyini yazmaq istəsəm necə yazaram? Baxıram, təzyiz sağdadır. Deməli onda gərilmə qüvəsi daha böyükdür. T yazıram onda T çıxılsın hərəkətin əksinə 20 N bərabərdir m1 vurulsun a. Başqa sözlə m1 2, a da 2 elədir 4. Burdan da gərilmə qüvvəsini mən tapıram, 24 N. İndi gərilmə qüvvəsi cavabı tapdıq tapmağına ola bilərdi ki mən gərilməni m2-yə görə də işləyim. Onda bəs ip M2-ni nə edir? İp M2-ni əks istiqamətdə bir gərilmə ilə dartır. Təbii ki, M2 də A təzyiqindən sağa doğru gedir, yəni 30 N daha böy olmalıdır. Onda M2-yə görə işləsəsə, yazacaydım ki, 30 - T = M2A şəklində. Yəni 3 vurulsun A-da 2, elə də 6. Burdan da yenə T-ni tapanda 30-dan 6-nı çıxıram, 24 N. Yəni göründüyü kimi hər bir halda eyni cavab alınır. 6. Aralarındakı məsafə 1 metr olan 2 yük bir-birini 5.4 N qüvvə ilə cəzb edir. Yüklərin cəmi 5 * 10 üzeri 5 klonddusa, yüklərdən kiçiyini tapaq. Yüklər arasındakı cazibə qüvvəsi k vurulsun q1 vurulsun q2 bölünsün r kvadratıdır. Deməli F qüvvə 5.4-dür. K 9 * 10 üzeri 9-dur vurulsun q1 vur q2 aradakı məsafə 1 metrdir. kvadratə eləyir 1. Onda biz burdan alırıq ki, Q1 vurulsun Q2 nəyə bərabərdir? 5.4 ilə nə? nədir? 9 ixtisar gedir. Burda qalır 0.6. Deməli, onda Q1 kökü hasili eləyir nə? 0.6 vurulsun 10 üzeri -9. Deməli, Q1 * Q2 hasilə 0.6 * 10^-9 edir. Başqa sözlə bunu mən yaza bilərəm belə 6 * 10^-10. Yüklər hasilini belə tapdım. Digər tərəfdən yüklər cəmli isə Q1 + Q2 yükü isə 5 * 10^-5 verir. Aha. Deməli hasilini bilirəm yüklər hasilini, yüklər cəmində bilirəm. Deməli mən ayrı-ayrı da nədir? Yükləri toplamalıyam. Əslində bunu şifahi edə bilərik. Məsələn o 10-un zəhrə qüvvətləri qoyuram qırağa. Vuranda 6 toplayanda 5 elyən iki ədəd hansılardı? 2 ilə 3'dür də. Aha. Deməli bizim yüklərimiz Q1 = 2 * 10^-5, Q2 = 3 * 10^-5. Yəni fikir verim, vuranda eliyəcək 6 vur üstlər toplanır, onluğun qüvvətləri 6 * 10^-10 ödədi. Toplayanda isə 5 * 10^-5. Yükləri tapdıq. Mənə deyir ki, yüklərdən kiçiyini tap. Qitidə 2 vur onun üzəri -5dir, yəni B variantı. 7-yə gəlinəm, deyir paralel birləşmiş lampalardan birinin müqaviməti 360 omdur, ikincinin müqaviməti 240 omdur, lampalarda ayrılan güclərin nisbəti. Ümumiyyətlə bizim lampalarımız paralel birləşiblərsə, cərayan mənbəyinə, məsələn bura müsbət, burada məsələn tutaq ki, sağ tərəfdə mənfi Paralel birləşmədə hər iki lampa üçün nələr eynidir? Güclər e, nədir? Gərginliklər eynidir. Gərginliklər eynidirsə, onda mən gücün P = U kvadratı bölər düsturu ilə getməliyəm. Nisbət kimi yazıram P1-in P2-yə bərabərdir R2-nin R1-ə. Güç çünki gərginin sabit qiymətində müqavimətlə tərs asılıdır. Deməli R2 240, R1 360. Sıfırlar getdi. 12-yə böləndə 3, 12-yə böləndə 2. 3.2 cavab B variantıdır. 8. Müqaməti 1100 ohm olan məfdir 11 bərabər hissiyə böldürdülər və aşağıdakı kimi birləşdirdilər. AB müqamətini tapın. Bir dənəc məfdin müqaməti nə olacaq? Ümumi 1100 1100-ü bölürəm 11-ə. Bu dəyər 110. Bir məfdin müqaməti 110-dur. İndi burada fikir verin, onsuz da uzunluqlar hamısı eynidirsə müqavimətlər də eynidir. Bura müqamətinə R, er, R, er, R, er, er, R er, hamsına R er deyirəm. Bunların hamsi müqavimətlərimizdir. Deməli gəlin fikir verək bala. Yuxarıdakı bu 2R er bir-birinə nədir? Ardıcıldır. Yuxarıdakı bu 2R er bir-birinə ardıcılsa onda sayına bölünür. Daha sonra toplanılır. Daha sonra toplanılır 2R. Er. Aşağıdakı da bu 2 dənə R er ardıcıldır. Bunlar da toplanır 2R. Er. Yuxarıdakı 2R-dən aşağıdakı 2R er isə bir-birinə nədir? Paraleldir. Bax elədir ki, dövrəmiz belə olacaq. İndi göstərəcəm bu bir azdan. Burdakı bu R-lər də bir-birinə ardıcıldır. Er. 2R bu R-lər də bir-bunun bir ardıcıldır, 2 R. Er. Elədir ki, bizim ekvivalent dövrəmiz belədir. Burda A nöqtəsidir. Gəlir bir dənə məsələn bir R er müqaviməti. Yuxarıda məsələn burada bir dənə 2 R er müqaviməti var. Aşağıda da bir dənə burada 2 R er müqaviməti var. Bunların arasında bir dənə yenə R er müqaviməti var. Yenə gəlirəm yuxarıda 2 R er müqaviməti var, aşağıda 2 R er müqaviməti var. Bu da gəlir yenə bir dənə R-lə birləşir B nöqtəsinə. Qurtardı getdi. Artıq dövrə sadələşdi. Bu 2 R-n bu 2 R er paraleldir. Paraleldə sayına bölürəm, elədir R. Er. Bu 2 R-n bu 2 R də paraleldir. Sayına bölürəm, elədir R. Er. Nəqsədə fikir verin. 1 R er, bu ikisinin cəmi. 2 R, 3 R, 4 R, 5 R. 5-i də ardıcıl birləşmiş oldu. Onda AB müqaviməti bərabərdir 5 R-ə. Birinin müqavimətini 100 tapdıqsa, 5-inin müqavimət eləyəcək 500 10. Cavab elədir E variantı. 9. Bu maraqlı sualdır. Deyir ki, eyni uzunluqlu saplardan asılmış, eyni yükə malik iki eyni ölçülü kürəciklər, maye saldıqla iplər arasındakı bucağın dəyişməməsi üçün kürələrin sıxlığı mayenin sıxnalıq fərqlənməlidir. Bax, fikir verin. Fikir verə diqqətlə. N -n -n. Gəlin kürələrdən birini götürək. Şərt deyil, hamısını götürək. Bu bizim şaqulimizdir. Məsələn, sağdakı kürəciyi götürürəm sağdakı kükrəci bax bu qədər meyl eləyib. Bu sağdakı kükrəci sağa doğru meyl eləməyin səbəbi nədir? Bir-birlərini deməli təliyirlər, də? Sağdakı kükrəciyə deməli sağa doğru bir F qüvvəsi təsir eləyir. Aşağı doğru da bunun nə var? Bunun ağırlıq qüvvəsi var. Fikir verin, mənə deyir ki, ipin şaqulunla əmələ gətirdiyi bucaq dəyişməməlidir. Bax bu ipin şaqulunla əmələ gətirdiyi bucaq alfadsa, bu alfa dəyişməməlidir. Bunun üçün nə edirəm? Baxın. Belə bir şey düşünək. Həmin alfa bucağı, baxın bu alfa bucağıdır da. Bu alfa ilə bu alfa. Elə bir ipun uzantısını çəkdim. Hər ikisi şaqulün əmələ gətirdiyi bucaqlardır. Sonra fikir verirsinizsə, bax bu F qüvvəsi var ha. F qüvvəsini bax bura köçürsəm, F qüvvəsi gəlir bura. Paralel sürüşdürdük bura. F fikir verirsinizsə, burada rənglədiyim hissədə bir dənə də də düzbucaqlı üçbucaq oldu. Bu düzbucaqlı üçbucaqdan biz tapa bilərik ki, tangens alfa nəyə bərabərdir? Bu alfanın baxdığı katet F-in bitiş katet MJ-nə nisbəti. Tangens alfa birinci halda F böl MJ-dir. Birinci halda tangens alfa 1 yazıram. Bir yoxsa xatırısı var? Tangens alfa 1 bir, birinci halda. Gəlim indi ikinci hala. İkinci halda biz bunu maliyyə salırıq. Maliyyə salanda əlavə olaraq buna yuxarı bir dənə, dənə təsir edəcək. Buna bir dənə də artmetik qüvvəsi təsir edəcək. Yəni R maliyə J və qədər Onda fikir verin, onda nəticədə ikinci halda aşağı, belə deyək də, təbii ki, burada Arximed güvəsi ağırlıqdan kiçik olmalıdı. Çünki Arximed böyük olsa, cismi yuxarı qaldırar, onda da ip gərilməz. Deməli, ağırlıq böyük olmalıdı. Onda ikinci halda aşağı MJ, yuxarı ROMAJV edilsə, ümumilikdə bu MJ ilə ROMAJV-nin əvəzleyicisini tapa bilərik də. Nə olacaq? Ə, MJ daha böyük olduğu üçün MJ-dən Arximedi çıxacam, istiqaməti də MJ istiqamətində olacaq. Deməli, mayə salanda onda biz deyə bilərik ki, onda birbaşa aşağıya doğru nə təsir eləyəcək? Aşağı doğru ikinci halda MJ çıxılsın, roMJV gübəs təsir edir ikinci halda. Onda ikinci halda tangens alfa isə bərabərdir yenə F bölünsün indi ikinci haldadakı F mayə daxilindəki F-dir. Onu yazıram F işdirəm f' bölünsün nə mj-sıxılsın romaye j-vi. Digər tərəfdən biz bunu belə də yaza bilərik. f' bölünsün bu romaye j-vni belə yazmaq olar da romaye j vurulsun v-nin yerinə m bölü rod sim yazıram. Hər ikisindən mj vurğunu çıxartsaq belə bir ifadə alınır. 1-sıxılsın romaye bölünsün rodisi İndi bizə deyir ki, bucaq dəyişməməlidir. Yəni alfa 1 alfa 2-yə bərabər olmalıdır. Yəni tangens arfalar bərabər olmalıdır. Şərtə görə alfa 1 = alfa 2. Onda təbii ki, bərabərliyin sağ tərəfləri də bərabər olacaq. Yazıram onda f bölünsün mj = f' bölünsün mj vurulsun 1 - romayi bölünsün rodsi Bak burada F vakumdakı kolon qüvvəsidir. F' də da maye daxilindədir. Biz bilirik ki, dielektrik daxilinə keçəndə kolon qüvvəsi epsilon dəfə azalır. Onda maye daxilindəki kolon qüvvəsi, yəni F' iştirik, nədir? İlk kolon qüvvəsi olan F-dən 3 dəfə azdır. Deməli burdan MJ-lər gedir. Başqa sözlə bunu belə də yazmaq olar. İlk kolon qüvvəsi 3F'ə bərabərdir. Bax bu F-in yerinə mən nə yazıram? F-in yerinə yazıram 3F' = f' bölünsün 1 - romayı böl rocisin. Burdan f'lər gedir. Alırıq ki 1 - romaya böl rocisin = 1/3-ə. Burdan romaya böl rocisin = 3/2-yə 1-dən 1/3-ü çıxdım və ən nəhayət biz buradan rocisimi tapanda eləyirnə 3 romayı / 2, yəni 1.5 romayı. Yəni nəhayətində biz cismin sıxlığını tapmış olduq. Yəni cismin sıxlığı nədir? Mayenin sıxlığından nisbətən fərqlənməlidir. 1.5 dəfə çox olmalıdır. Cavab elədir D variant. 10-cu suala baxıram. 120 volt gərginliyə 2 rezistoru ardıcıl birləşdirəndə cərəyan şiddəti 3 amper, paralel birləşdirəndə 16 amper olmuşdur. Müqavimətlərin nisbətini tapaq. Deməli 2 rezistor ardıcıl birləşib. Onda dövrənin ə, ümumi müqaviməti birinci halda ümumi müqavimət Birinci halda arzulu olduqsun əbindən ilkin cəmidir. Ümmi müqavimət ikinci halda R1 vurulsun R2 bölünsün R+də gəl R2-dir. İndi bələ nə deyir? Mənə deyir ki, 120 volt gərbqəyə 2 rezistora arzır birləşdirəndə cərəyan şiddəti 3 amper olub. Arzır birləşdirəndə cərəyan şiddəti bərabərdir U bölünsün R ümumi 1. Başqa sözlə onda buradan yazıram ki, onda R er, ümumi bir bərabərdir. Nə olacaq? Gərginlik 120 volt, cəryan da birinci halda 3 amper. Elədi 40 ohm. Onda birinci halda dövrənin ümumi müqaviməti 40 ohm olur. İkinci hal üçün yenə Ohm qanununu yazıram. I2 = U bölünsün R er, ümumi 2. Burdan da biz alırıq ki, ikinci halda dövrənin ümumi müqaviməti bərabərdir. Yenə gərginliyi, yəni 120-ni bir dəfə I2-yə bölürəm, yəni 16-ya. -yə. 120-ni 16-ya böləndə nə qalır bizdə? ə görək. Mhm. 120 bunu da 2-yə, 4-ə bölsəm 4, 4-ə bölsəm 30, 30-u 4-ə 7.5 o. Deməli ikinci halda müqavimət 7.5 o olub. İndi mənə deyir rezistorların müqavimətləri nisbəti. İndi gəlin bir şeyə baxaq. Aha. Biz bilirik ki, birinci halda müqavimət nəyə bərabərdir? Baxın. Birinci halda ümumi müqavimət R1 + R2-dir. Elə bil ki bizə R1 + R2-ni nə tapdıq? 40 tapdıq. İkinci halda isə ümumi müqavimət 7.5-dir. Yəni hasil bölünsün cəm 7.5-dir. Digər tərəfdən buradan fikir versəz siz R1 ilə R2-nin cəmi 40-dırsa, onda məxrəcdə mən bu R1 ilə R2-nin cəminin yerinə 40 yaza bilərəm. Onda ratsiyədə biz alırıq ki nə? R1 * R2 hasili bərabərdir. 40%-nə 7.5, yəni 310. Yəni nəticədə biz nə aldıq? Nəticədə aldıq ki, müqavimətlərin cəmi 40 ohmdur, hasili 310-dur. Yəni vuranda 300 eləsin, toplayanda nəyinəsin, toplayanda 40 eləsin. Yəni bunu biz tapmalıyıq. Ə Deməli, vuranda 300 toplayanda 40. Onlar 30. Demək, fayt tapıldı. Onlar 30. Deməli, bizim müqavimətlərimiz 10n 30dur. Yəni müqavimətlərdən biri bir az sağ tərəfə bəlaçalaşdıraq. Deməli, müqavimətlərdən biri R1 10n-dur, -10 digəri isə R2 30n-dur. Qutardı getdi. İndi rezistorların, yəni müqavimətlərin nisbəti 1.1 30dur. Böyük içiyə bölürəm 30-u 10-a eləyir 3. Cavab elədi B variantı. Deyir ki, 2.3 ün vakumda qarşığı təsir qüvvəsi 400 N idi. Yüklər arasındakı məsafəni dəyişmədən onları dielektrik nifuzluğu 10 olan maye saldılar. Maye daxilində qarşığı təsir qüvvəsi nəyə bərabərdir? Dielektrik daxilindəki qarşığı təsir qüvvəsi vakumdakından dielektrik nifuzluğu dəfə keçik olur. Vakumdakı 400'dür. Onu da bölürəm 10-a eləyir 40 N. E variantı. 12-də deyir ki, A-dan C-yə hərəkət edən yəni cismin trayektoriyası uzunluqları AB 3 metr və BC 4 metr olan iki perpendikulyar düz parçadan ibarətdir. Yolun yer dəyişmə moduluna nisbəti. Yolu bunun 3-ün 4-ün cəmi 7 metrdir. Yer dəyişməsə bunun başlanğıcda olduğu nöqtə A ilə son olduğu nöqtə C-ni birləşdirsək, baxalına bu düz xətt uzunluğudur. Bunda Pifaqordan tapmaq olardı yer dəyişmə olur onda kökün altında 3 in kvadratı + 4 in kvadratı 5 metr. Yəni deyir yolun yer dəyişməyə nisbəti 7 nin 5 e nisbəti. Yox, e, cismin yer dəyişməsinin modulu, yer dəyişmənin yola nisbəti. Üzr istəyirəm, yer dəyişmənin yola nisbətini soruşur. Yəni 5 in 7 e nisbəti. Cavab olacaq B variantı. 13-də deyir ki, Selçi və hər hansı x termometr şkalası arasındakı əlaqə qrafikdə verilib. Qrafikin B nöqtəsindən uyğun T(x) temperaturun tənliyini tap. Bu sualı bir neçə yoldan həll edə bilərik. Deməli, birinci yanaşma, fikir verisiniz, burada 2 dənə düzbucaqlı üçbucaq var. Bu düzbucaqlı üçbucaqların oxşarlığından gedəcəm. Gəlin baxaq. Baxın, balaca düzbucaqlı üçbucağa baxıram, bax buna. Bu da ala, balaca düzbucaqlı üçbucağa baxsaq, bunun aşağı kateti, bax bu aşağı kateti ölçüsü nə qədərdir? 0-dan -40-ın arası. Buraq 40-dır. Şaquli kateti isə 0-la 20-nin arası 20-dir. Gəlirəm böyük düzbucaqlı üçbucağa. Böyük düzbucaqlı üçbucağımız budur. Bunun deməli şaquli kateti 60-la 20-nin arasıdır. Yəni 40-a bərabərdir. Bu üfüqi kateti isə elə TX məsafəsinə bərabərdirdi axtardığımız. İndi burada 2 dənə oxşar üçbucaqdır bunlar. Bu oxşar üçbucaqlar üçün biz uyğun tərəflərin nisbətləri bərabər olmalıdır. Bax belə düşünün də. Bu bir-birinə elə bir ki, balaca üçbucaqda şaquli katet 20-dir, böyükdə şaquli katet isə 40-dır. Yəni şaquli katetlərin nisbəti üfüqi katetlər nisbətinə bərabər olmalıdır. Başqa sözlə, balacanın şaquli kateti olan 20-nin böyüyün şaquli kateti olan 40-a nisbəti 20 bölünsün 40, eyni məntiqlə balacanın üfüqi kateti olan 40-ın böyüyün üfüqi katet olan TX sinisbəti. Burdan da biz TX-i tapırıq 80 dərəcə X. Yəni X termometrində verilib də. Bu məsələnin birinci həll usuludur. İkinci həll usulu tənasübləndir. Necə tənasübləndir? Başlanğıcda fikir verisə temperatur -40-dır. Aha, indi gəlin X və Selsi şkalalar arasında X-la Selsi şkala arasında əlaqə quraq. Deməli, dərəcə Selsi ilə dərəcə X arasında əlaqəni mən necə quracağam? Diqqətlə fikir versəz, bizim dərəcə Selsisi 0-dan 20-yə gələndə, yəni 20 Selsi artandır. X nəyib? -40-dan 0-a gəlib, 40 Selsi artıb. Yəni Selsinin 20 dərəcə dəyişməsinə X termometri 40 dərəcə dəyişir. Yenə deyirəm, baxın, başlanğıcda X termometr -40-dadır, Selsi də 0-dadır. Selsis 0-dan 20-yə gələndə 20 faiz artandır. X məsafəcikdən 0-a gəlib 40 bayd artdı. Sonra ikinci halda gəlin baxaq. Sonra isə Selsi də baxıram yenə. Selsi 20-dən gəlib 60-a. Daha 40 vahid artdı. Bəs X termometr nə eləyib? Bilmir. Bir TX qədər artdı. Deməli burdan yenə biz tənasüb hüqumu həll etsək TX-i tapıram nə? 40 * 40 / 20. Bu da eləyir 80 dərəcə X. Bu da bir yanaşma. Üçüncü yanaşmamız isə Ə burda tənlik yazmaqdır. Biz verilə ki bu xətti funksiyadır, da. Qubran silim. Deməli biz burada xətti funksiya olduğu üçün xətti funksiyanın tənliyini quracağıq. Deməli xətti funksiya y = kx + b-dir. Deməli mən də elə bir y-nin yerində t deyib, x-in yerində də tx deyib. Onda yazıram mən bunu t = k * tx + b şəklində. Yenə diqqətlə gəlin burada bir şeyə fikir verək. Mən burada tənliyi necə quracam? Əvvəla bu b-ni tapmalıyam. Yəni, b y oxunu, ordinat oxunu kəsdiyi dəyərdir. Ordinat oxunu 20-də kəsir. Bu b 20-dir. Burdakı k isə bucaq əmsalıdır. Yəni bizim qrafikin apsis oxu ilə əmələ gətirdiyi bucaq, apsis oxuna müsbət istiqamətlə əmələ gətirdiyi bucaq. Bizim qrafikimiz budur, x oxumuzda budur. Bunlar arasındakı bucaq baxın bu alfa bucağıdır. Bu alfa bucağının indi bu k var ara. Bu k deməli mütənasibliyə əmsal deyirlər, başqa sözlə, başqa sözlə. Qrafikin apsis oxu ilə, yəni x oxu ilə əmələ gətirdiyi bucağın tangensidir. Yəni k tangens alfa bərabərdir. Tangens alfa-nı gəlin tapaq. Bu balaca düzbucaqlı üçbucaqda düz tangens alfa necə tapılır? Qarşı katetim tişi kateti. Bunun qarşı kateti 0-dan 20-nin arası 20 idi, bitişik kateti 40 idi. Onda tangens alfa olacaq 20-nin 40-a nisbəti, yəni 1/2. Onda ümumi halda deməli mənim temperatur tənliyim oldu, nə? 1/2 vurulsun tx üstəgəlinsin 20. Yəni belə bir tənlik tapmış olduq bu həm də sulanda. İndi bu tənliyə görə nə deyir bizə? Mənə deyir ki, selsi 60 olanda x-ı tap. Bax bu soldakı selsidir də. Selsini 60 dərəcə götürüb x-ı tapacam. Onda bizim tənliyimiz olacaq 60 = 1/2 vurulsun tx üstəgəlinsin 20. Burdan yenə tx = 80 dərəcə x. Sonra cavab oldu burada 80 dərəcə y. 14-cü suala baxıram. Kütləsi 2 kq olan cisim mayedə həcminin 1/4 hissəsi bataraq üzür. Cismi mayedə tam batmış halda saxlamaq üçün nədir? E, hansı F qüvvəsi ilə təsir etmək lazımdır? Deməli bizim təkcə belə bir qabımız var. Mayenin sətidə burada Deyək, kütləsi 2 kq olan cisim 4də bir hissəsi bataraq üzür. Bu, elə bil ki, ümbi həcminə mV desəm, 1/4 V-si maye daxilindədir. Deyir, üzür. Üzürsə deməli, Arximed qüvəsi ağırlıq qüvəsinə bərabərdir, 1-ci aldı. Yəni ağırlıq qüvəsi mJ, Arximedə bərabərdir. Daha da bir azdan irəli getsək, deməli onda mJ bərabərdir Arximedlə ro maye şi, batan isə 1/4 V idi. Burdan da alırıq ki, hər tərəfin 4-ə vursaq romayi shevi 4 mj-ə bərabərdir. Bu tarazlıq şərtindən alınan nəticədir. İkinci halda mənə deyir ki, bu cismi tam batırmalıyam. Deməli ikinci halda qabın içərisinə bir cismi tam batırmalıyıq. Deyir ki, bunun üçün nə qədər güvənə təsir göstərməliyik? Gəlin başlayaq. Deməli, tam batırmaq üçün Artıq cismin tamamı tam batıb. Elə ki, bunu aşağı doğru mən bir F qüvvəsi ilə təsir göstərənə də tam batır. Digər tərəfdən, buna aşağıya doğru nə təsir eləyir? MJ ağırlıq qüvvəsi təsir eləyir, yuxarı doğru Arximed qüvvəsi təsir eləyir. Yenə mən tarazlıq şərtini yazmaq istəsəm, deməli aşağı doğru həm MJ var, həm də F var. MJ ilə F-in cəmi bərabərdir F Arximed. Deməli, İndi burada bir şey var ki, bu F Arximedi, gəlin F Arximed iş trıx yazaq, birincikindən qarışmasın. Yazıram onda MJ üstəgəlinsin F. İkinci halda Arximed qüvəsini yazanda, artıq ikinci halda V həcminin hamısı batır. Ona görə Arximed olacaq Roma MJ-i. Yadınız olsa birinci tənlikdən Roma MJ-i 4 MJ tapmışdıq. Yazıram onda MJ üstəgəlinsin F = 4 MJ. F də buradan bərabər olur 3 MJ. Deməli Aha, 3 mg, m-i də 2 kq verib, onda olar nə? 60 N. Cavab elədir D variantı. Baxıram 15 nömrəli məsələyə. 2 nöqtəvi yük arasındakı məsafəni 4 dəfə, hər birinin yükünü 2 dəfə artırdıqda klon qarşılığı təsir güvəsi necə dəyişər? Klon qüvvəsi K yükləri ilə modulla yazmıram də bir də. Çünki əsas məna burada aslıq lazımdır. K q1 q2 bölər kvadratı. Aradakı məsafəni 4 dəfə hər birini yükni 2 dəfə artırıram. Həm q1 2 dəfə artır, həm də q2 2 dəfə artır. Aradakı məsafəni isə 4 dəfə artırıram. Deməli bizim klon qüvəmiz necə dəyişəcək? Fikir verirsinizsə? Hər iki yük 2 dəfə artanda sürətimiz elə bükü 4 dəfə artmış olur da, kəssinin sürəti 4 dəfə artdığından klon qüvvəsi də 4 dəfə artır. Yəni hər bir yükə görə 2 dəfə artdığından nəticə itibarlə 4 dəfə artmış oldu. Məsafə 4 dəfə artanda isə, klon qüvəsi məsafə ilə tərs kvadratikdir, məsafə 16 dəfə azalacaq. Yəni nəticədə bizim klon qüvəsində nəyədir? Bizim klon qüvəsi yüklərin hesabına 4 dəfə artdı, 16 dəfə isə məsafəyə görə azaldı. 4 dəfə artıb 16 dəfə azalıbsa, nəticədə 4 dəfə azalır. Y. 16-ya baxıram. Müxtəlif işarəli elektrik yükü ilə yüklənmiş metal kürələri bir-birindən toxunduraraq əvvəlki vəziyyətinə qaytardıqda bir-birə qarşı təsir qüvvəsinin modulu 3 dəfə kiçilmişdir. Kürlərin başlanğıcda yüklərin ədədi qiymətlərinin nisbətini tapaq. Deməli kürlər deyir müxtəlif işarəlidir. Deməli gəlin baxaq. Müxtəlif işarəlidirsə gəlin Q1-i məsələn müsbət qəbul edirəm, Q2-ni mənfi qəbul edirəm. Əvvəl bunlar arasındakı klon qüvəsi nəyə bərabərdir? Bunlar arasındakı klon qüvəsi başlanğıcda k q1 vurulsun q2 bölünsün r kvadratıdır. İkinci halda mən bunları bir-birinə toxundurub aralayandan sonra e müxtəlif işarəli elektrik yükü yüklənmiş metal şərbinə doğru əvəz-kvəz sıx qaytarıqda qlon qüvəsi 3 dəfə kiçik. Hə, qlon qüvəsi ikinci halda 3 dəfə kiçik olub. Yəni ikinci haldadakı qlon qüvəsini mən yazanda k vurulsun. İndi burada bir şey var. Kürələrin e, başlanğıcdakı ə e, yükləri ilə son yükünü müqayisə eləyək. Deməli, burada e, yəqin ki, deməyi unudub 2 e, dənə eyni ölçülü metal kürədir. Ona görə də eyni ölçülü metal kürələrini toxuntur və aralğanından sonra kürələrin hər ikisinin son yükü bir-birinə bərabər olacaq və necə tapılacaq? Yüklər cəmi bölünsün 2. İndi yüklərdən biri müsbət, biri mənfidirsə, ona görə də ə e, əşarəni nəzərə alacağam. Q1 - Q2 / 2 olacaqdır. Onda ikinci aldı. Hər ikisinin yükü Q1 - Q2 / 2 olduğundan, sürətdə kolon qüvəsini yazanda elə bil ki, mən Q1 işarəxi vurmalıyam, Q2 işarəxə bölməliyəm R er kvadratına. Bu da bərabər olacaq onda K vurulsun Q1 işarəxinin yerinə Q1 - Q2 / 2 yazıram, Q2 işarəxinin də yerinə həmçinin. Onda olacaq nə? Q1 - Q2-nin nədir? kvadratı bölünsün 4R er kvadratı. Çünki kök bir işarə ilə kök iki işarəsinin hasilidir də. Elə biki bu ifadəni iki dəfə bir-birinə vururam. Ona görə belə bir şey alındı. İndi mənə deyir ki, klon qüvəsi 3 dəfə kiçilmishdir. Yəni klon qüvvəsinin 3 dəfə kiçilməyi nə deməkdir? Onda ya ikinci haldadakı klon birinciyindən 3 dəfə azdır deyə bilərsiz, ya da birinci haldadakı klon qüvvəsi nədir? İkincidən 3 dəfə çoxdur. Hər ikisi doğru yanaşmadır. Yazıram onda F1, yəni K v olsun Q1 vurulsun Q2 bölünsün R kvadratı bərabərdir 3 vurulsun K vurulsun Q1 - Q2-nin kvadratı bölünsün 4R kvadratı. Deməli K-lar gedir, R kvadratları gedir. İndi mənə nə lazımdır? Baxırıq burada. Deməli R kvadratları gedir. 4-ü də apardıq çaşım. Mm hə. -hmm. Aha, deməli hər şey elədik. Deməli mən alıram ki ondan burdan 4Q1 vurulsun Q2 bərabərdir 3 vurulsun Q1 - Q2-nin kvadratı. İndi buradan mənə nə deyir? Burdan, buradan Q1 bölünsün Q2 nisbətini tapmaq lazımdır. Bunu da görək biz necəyik? Tənlik kimi ə, həll etmək lazımdır. Yəni tənliyi kimi həll edərək biz buradan Q1 Q2 nisbətini tapaq. Deməli onda yazıram, tənliyin ardını mən buradan yazıram. Məsələn qoyuram elə ki aşağıya. Deməli onda olur 4 Q1 vurulsun Q2 = 3 vurulsun burada Q1 - Q2-nin kvadratıdır. 3 vurulsun Q1-in kvadratı çıxılsın 2 Q1 Q2 üstə gələnsin Q2-nin kvadratı. Başqa sözlə 3 Q1-in kvadratı çıxılsın 6Q1Q2 + gəlinsin 3Q2-nin kvadratı. Sadələşdirdik. Q1Q2 hasilini bir tərəfə yığsam, yəni sağ tərəfə versəm, olar onda 3Q1-in kvadratı çıxılsın 10Q1Q2 üstəgəlinsin 3Q2-nin kvadratı bərabərdir 0-a. İndi mən nə edirəm? Mənə Q1-nla Q2 nisbəti lazımdır. Q1/Q2 nisbəti lazımdır. Gəlin hər tərəfini Q2-nin kvadratına bölək. Demə elə onda 1 olur. 3 vurulsun Q1 bölünsün Q2-nin kvadratı çıxılsın 10 vurulsun Q1 Q2 hasilini də Q2-nin kvadratına böləndə qalıq Q1 böl Q2 üstəgəl 3 bərabərdir 0-a. Fikir verin, Q1 bölünsün Q2-yə nəzərən bir kvadrat tənlik alındı. Gəlin sadəlik olsun deyə biz nə edirik? Sadəlik olsun deyə Q1 bölünsün Q2-yə 1t deyirik. Onda kvadrat tənliyimiz necə olacaq? 3t kvadratı - 10t + 3 = 0. Belə bir kvadrat tənliyi yazdık. Bunun ardını gəlin yazaq. Bunun diskriminanti bərabərdir b kvadratı, yəni 100 - 4ac. 4 * 3 * 3. Bu deyilir 12, 12 * 3 = 36, 100-36 çıxanda 64. Onda kökləri yazsaq t1 = 10 +- kök altı 64 / 2a, yəni 6. Bunun da deməli bizdə təbii ki bu T-nədir. T, T Q-lər nisbətidir də. Q-lər nisbətini biz burada nədir? müsbət olacaq. Ona görə də biz burada mənfi ala baxmıq. Mənfi ala gəl iki ala baxaq. Da müsbət də var, mənfi də var onsuz da. Deməli onda onda olacaq 10 plus minus kök at 64-dən 8 çıxır bölünsün 6. Deməli onda T 2 dənə kök olacaq burada. Bir dəfə plusla götürəcəm, bir dəfə minusla. T1 bərabərdir plusla götürəndə 10 + 8 / 6 eləyir 3. T2 isə bərabərdir 10 - 8 / 6. Bu da eləyir nə? 1/3. Aha. Yəni 3-lə 1/3, bunların hər ikisi ola bilər. Fərq eləmir. Yəni burada 3-lə 1/3 alınmağının səbəbi odur ki, yəni ə elə bir ki bir yük digərindən 3 dəfə çoxdur da. Yəni elə bir ki bir dəfə böyük yükü Q1, kiçik yükü Q2 götürdük. Onda nisbət olacaq 3. Bir dəfədə tərsinə. Kiçik yükü Q1 götürdük, böyük yükü Q2 götürdük. Nisbət olacaq bu dəfə 1/3. Yəni ona görə hər ikisi doğru cavabdır. Çünki burada bizə demirib ki hansının hansından nisbəti, böyüyün kiçəyi yoxsa kiçiyin böyüyə nisbəti. Ona görə də elə götürürəm mən burada 3. İndi isə baxaq 17 nömrəli məsələyə. Deyir boş qabın kütləsi boş ikən 40 qramdır. X mayesi ilə doldurulanda 120 qram olub. Deməli, tək boş qab özü 40 qramdır. X mayesini tökəndə 120 qram olubsa, deməli X mayesinin kütləsi nə qədər imiş? 120-dən 40-ı çıxıram, 40 80 qram imiş də. Eyni ilə boş qabın kütləsi 40 qramdursa, Y mayesi ilə doldurulanda 100 qram gəlibsə, onda Y mayesinin də kütləsi 100 - 40-dan 60 qram olub. Mənə deyir X mayesinin sıxlığının Y mayesinin sıxlığına nisbəti. Biz kütlə bilirik ki, nəyə bərabərdir? ro vurulsun V-yə bərabərdir. Hər bir halda boş bir qab doldurulur, yəni onun həcmi sabittir. Onda kütlə ilə sıxlıq düz əsılıdır. Onda kütlələrin nisbəti mx bölünsün my bərabərdir sıxlıqların nisbəti rox bölünsün roy. Yəni 80 bölünsün 60, onu da hər tərəfini 10-a böləndə 8/6 çiyə böləndə 4/3. Cavab elədir E variantı. 18 nömrəli məsələyə baxıram. Faydalı şamxalı 25% olan istilik mühərriki qızdırızdan aldığı 1000 J enerjinin nə qədərini soyuducuya verər? Deməli faydalı şamxalın düsturu ilə gedəcəm burada. Eta bərabərdir Q1, Q2, Q1 - Q2 / Q1 * 100%. Getdik. Deməli faydalı şamxalı 25%dir. Yazıram. 20 bir başa elə 100-ə bölürəm. 0.25 = 1000 - Q2 / 1000. Bu tənliyi həll etsək, 1000 * 0.25-ə vururam. 250 = 1000 - Q2. Burdan da Q2 = 750. Çoğub. Burada D variantında yəqin ki, faiz səhfini düşüb çapda 750-dir. Bizə 19 lazımdır, deyir. Deyir kütlələri mB = 3mA xüsusi istilik tutumlarına nisbəti C-bölünsün CA 1/2 olan iki cisim elektrik sobasında qızdırılır. Sobanın gücü sabittir. A cisminin temperaturu delta T qədər artmağına 40 dəqiqə sərf olunarsa, B cisminin temperaturunun 3 delta T qədər artmağına nə qədər zaman sərf olunacaq? Ümumiyyətlə sobanın gücünə P desəm, soba T qədər müddət işləyəndə nədir? Cisimlərə P vurulsun T qədər istilik miqdarı verir. Sobanın faydalı şəmsalı 100%dənsa bu verdiyi P vur T qədər istiliyin hamısı cisimlərin qızmasına sərf olunur. Yəni CM delta T-yə. İndi bu düsturu A və B üçün yazıram. Deməli güc dəyişmir. Onda A cismi üçün yazsam P vur T A bərabərdir CA MA delta TA. Burda unutmayın T işləmə müddətidir sobanın. Delta T cismin temperaturunun dəyişməsi. B maddəsi üçün də yazıram. P cismi. P vurulsun TB bərabərdir CB vurulsun MB vurulsun delta TB. Burada fikir verisinizsə B-nin A nisbətini verib xüsusi istili tutumlarında. Gəlin biz də B-ni A-ya bölək. B-ni A-ya tərəf-tərəfə bölsəm sol və sağ tərəfləri P-lər gedəcək. Sol tərəfdə olur TB bölünsün TA, sağ tərəfdə CB bölünsün CA vurulsun MB bölünsün MA vurulsun delta b bölünsün delta a Deməli cb bölünsün ca-nı verib 1/2 mb 3 ma-ya bərabərdir. Ona görə də mən burada sürətin yerinə mb-nin yerinə 3 ma yazıram. 3 ma bölünsün ma vurulsun. delta tb b-nin temperatur 3 delta t dəyişib, a-nın temperaturu delta t. 3 delta t bölünsün delta t m-lər gedir, delta t-lər gedir. Digər tərəfdən a-nın müddətini verib 40 dəqiqə. Yazıram tb bölünsün a-nın müddəti 40 dəqiqə. Sağ tərəf isə olur 9 bölünsün 2. Burdan da b-nin müddəti olacaqdır 180 dəqiqə. Cavab deyə variantı. Keçir indi 20-ci suala. Deyir cisim h=20 metr məsafədən düşür. Yolun sonunda cismin sürəti 15 metr bölünsün saniyə olarsa havanın müqavimət qüvvəsinin işinin ağırlıq qüvvəsinin işinə nisbətini tapaq. Deməli bu bizim olsun yer səthimiz. Cismimiz neyədir? Müəyyən hündürlükdən başlanıb sürətsiz düşür. Gəlir Aha. və digər ki, yerə çatanda bunun sürəti olub V = 15 m/s. Hansı hündürlükdən düşüb? H = 20 m hündürlükdən. Əvvəla bizim cismimiz yerə çatanda hansı sürətlə çatar? Yere çatma sürəti V = kök(2AH)dır. Yəni burada sərbəst düşmür artıq. Müqavimət qüvvəsi olduğundan bira təcil ilə düşür. Onda burada mən bunun təcilini tapsam eləyir V kvadratı bölünsün 2H. 15-in kvadratı 225 bölünsün 2H 2 dəfə 20 40. Hər tərəfini gəlin 5-ə bölək. Aşağı eləyir 8. Bunu 5-ə bölsəm g 45. 45 bölünsün 8. 20 25. Bəli, bəli. 5-ə böləndə 45 bölünsün 8 aldıq təcili. İndi bunu da bir az sadələşdirmək olar mı? Xeyr, sadələşdirmək olmur. Ona görə də biz ə, nə edirik? Bu şəkildə saxlayırıq. Sonra biz təcili tapdıq 45 bölünsün 8. İndi bu cisim aşağıya düşən zaman, aşağı düşən zaman buna aşağıya doğru nə təsir eləyir? Aşağıya doğru MJ ağırlıq qüvvəsi təsir eləyir. Hərəkətin əksinə yuxarı doğru müqavimət təsir eləyir. Aşağı düşdüyü üçün MJ daha böyükdür. Onu görə yazıram ki, mj - f müqavimət bərabərdir ma-ya. Deməli, onda buradan mən müqavimət qüvvəsini tapsam, müqavimət qüvvəsi eləyir m vulsun j - a. Başqa sözdə m vulsun j 10-du - a-nı da yerinə 45/8 yazıram. Bu da eləyir nə 8-də 80-dən 45 çıxanda 35. 8-də 35m. Müqavimət qüvvəsi 8/35m-dir. Ağırlıq qüvvəsi isə mj-dən nə olur? 10m-dir. İndi mənə nə deyir? Bu x-i tapdıq. Mənə deyir müqavimət qüvvəsinin işinin ağırlıq qüvvəsinin işinə nisbəti. Yazıram onda. Müqavimət qüvvəsinin işi bölünsün ağırlıq qüvvəsinin işi. Getdik. Deməli müqavimət qüvvəsinin işini tapmaq üçün iş nədir? fs-dir. Müqavimət qüvvəsini vuracam h-a, h qədər yer dəyişməcək eləyiblər. Ağırlıq qüvvəsinin işi isə ağırlıq qüvvəsi bölünsün h-dir. Yəni başqa sözlə Müqamat qüvəsinişi, yəni 8.35 m-i bölürəm h-lər gedəndən sonra. Müqamat qüvəsi 8.35 m bölürəm ağırlıq qüvəsi 10 m-ə. Yəni başqa sözlə 10 m-ə bölmək 0.1 m-ə vurmaq deməkdir də. 10 m-də verəm. Deməli, onda ixtisarlarımızı eləsək 10 5-ə gedir, 2 qalır. 5-ə gedir, 7 qalır. Deməli, onda cavab oldu burdan da göründüyü kimi. Yuxarıda 7, aşağıda 16. İyidir. 17. belə 16 cavabımız elə də B variantıdır. Belə sualları bitirdik artıq. Ümid edirəm hər kəs üçün öyrədici olmuşdur. Bir daha imtahanda, olimpiadada iştirak edən bütün şagirdlərə uğurlar arzu edirəm. Sağ olun.